Dövlət Sərhəd Xidmətinin əməkdaşları narkotik vasitələrin qanunsuz dövriyyəsinin və qaçaq maşılığın qarşısının alınması istiqamətində fəaliyyətlərini uğurla davam etdirirlər. Sərhədçilərimizin sayaqlığı sayəsində növbəti dəfə külli miqdarda narkotik vasitənin ölkəmizə gətirilməsinin qarşısı alınıb. 16 yanvar 2016-cı il tarixdə saat 01:00 radələrində Füzuli rayonunun Balabəhməni kəndi ərazisindəki sərhəd zastavasının xidməti sahəsində nəzarət edici vasitələrə baxış keçirən sərhəd naryadı tərəfindən nəzarət iz zolağında sərhəd pozucularına məxsus iz aşkar edilib. Horadi sərhəd dəstəsinin və sərhəd zastavasının ehtiyat qüvvələri tərəfindən həyata keçirilən sərhəd axtarışı tədbirləri nəticəsində Füzuli rayon sakinləri Əsədov Səyyad Müzəffəroğlu və Məhəlləmov Vilayət Ziyadoğlu saxlanılıblar. Onların üzərində külli miqdarda narkotik maddə olan 2 kg həşiş, 1 kg 140 qram marixuana, 25 qram heroin və 30 qram tiryək aşkar olunaraq götürülüb. Davam etdirilən əməliyyat axtarış tədbirləri nəticəsində onlarla cinayət əlaqəsində olan Füzuli rayon sakinləri Məmmədov Elvin Allahverdioğlu, Əhmədov Eloğlan Seyfoğlu və Abdullayev Murad Akifoğlu müəyyənləşdirilərək saxlanılıblar. Faktla bağlı əməliyyat istintaq tədbirləri davam etdirilir. Kübra Bayramova, Səs TV.